Bizimland.com sponsorluğu ilə təqdim edir. Evinizdə oturaraq, heç bir yerə getmədən, rahat şəkildə, heç bir iş qrafiki olmadan siz də belə yox, belə qazanclar əldə etmək istəyirsinizsə, videonu axıra kimi izləyin. Videonun aşağısında və yuxarısındakı linkdən daxil olaraq kanala keçid edə bilərsiniz. Azərbaycanın 1 nömrəli mətbəx kanalı olan Fatimə Mətbəxdə kanalına abunə olaraq yeni ləzzətli yemək və bişimlərin necə hazırlandığını öyrənə bilərsiniz. YouTube-da Fatibə Mətbəxdə yazaraq yada videonun aşağısında və yuxarısındakı linkdən daxil olaraq kanala keçid edə bilərsiniz. Kanala keçid edərək ləzzətli bişimlərin keyfini çıxarın. Gec. Çoxdan həll edilməli olan tapşırıqları yerinə yetirin. Bu gün onlarla səy tələb etməyəcək. Təşkilati məsələləri həll edən işləri qaydaya sala bilərsiniz. Evdə həmişəkindən daha çox qayğı ola bilər, ancaq gündəlik işlərin öhdəsindən tez gələ bilərsiniz. Gün şəxsi münasibətlər baxımından əlverişli olacaq. Çox fərqli insanlarla tez anlaşacaqsınız. Hər kəsə bir yanaşma tapacaqsınız. Hətta adətən yalnız başqalarının çatışmazlıqlarını görənlər də sizi bəyənəcək. Gün məhriban, romantik görüş və ailə tədbiri üçün münasibdir. Ətrafınıza nəzər yetirin. Çünki başınız öz işlərinizə qarışıb və nəticədə rəhbət bəslədiyiniz adamla münasibətləri itirmək təhlükəsi ilə üzləşmisiniz. Şəhərdən kənar gəzinti üçün münasib gündür. Yeni tanışların evinə də qonaq getmək olar. Zətniklərin tamamilə qarşısını almaq mümkün deyil. Ancaq gün həll edilməz problemlər gətirməyəcək və əhvalınız kərlanmadan bütün işlərin öhdəsindən gələcəksiniz. Bu gün şübhəsiz ki, insanlarla ünsiyyət qurmaq bacarığınıza ehtiyacınız olacaq. Onun sayəsində mübahisə etdiyiniz insanlarla barışacaq, köhnə əlaqələri bərpa edəcəksiniz. Gün dostları ziyarətə dəvət etmək, ən yaxın insanlar üçün ev məclisi təşkil etmək üçün münasibdir. Hər kəsi sevindirməyin bir yolunu tapacaqsınız. Hədiyyələr və kiçik qazanc ehtimal olunur. Həyat potensialı aşağıdır. Maliyyə və peşəkar məsələləri məsləhətkadşlar ilə müzakirə etmək olar, lakin qəti qərar qəbul etmək hələ tezdir. Gözlənilməz qonaqlara şad olacaqsınız. Onlar əli boş gəlməyəcəklər. Günün ikinci yarısı maraqlı keçəcək. Buğa vacib məsələlərin müzakirəsi üçün yaxşı gündür. Əvvəllər sizi heç başa düşməyən və hər hansı səbəbdən mübahisə edənlərlə belə ümumi dil tapa biləcəksiniz. Bir çoxları cazibədarlığı sayəsində insanların rəhbətini qazanacaq. Romantik bir hekayənin başlanğıcı istisna edilmir. Ancaq yeni münasibətlər istədiyinizdən daha yavaş inkişaf edəcək. Bəzi təcili tapşırıqlar gözlənilmədən ortaya çıxa bilər. Bəlkə də onları həll etmək üçün planları dəyiştirməli, qalan hər şeyi təxirə salmalı olacaqsınız. Çox narahat olmayın, ehtiyacınız olan hər şey üçün vaxtınız olacaq. Gün qeyri-adi və maraqlı məşğuliyyət üçün yararlıdır. Günün maliyyə mənzərəsinə gəlincə, pul lazım olduğu qədər olacaq, artıq gözləməyin. Ulduzlar bildirir ki, yaxın zamanlarda maddi vəziyyətinizi yaxşılaşdıracaqsınız. Əvvəllər çətin görünən işlərə diqqət yetirin. Bu gün uğur qazanacaqsınız. Heç kimin gözləmədiyi yerdə uğur qazana biləcəksiniz. Günün ilk yarısı xüsusilə məhsuldar olacaq. Planladığınızdan daha çox iş görəcəksiniz. Maliyyə və ya əmlak məsələlərinin həlli ilə məşğul olan buğalar xoş xəbərlər alacaqlar. Əvvəllər gərgin olan münasibətləri yaxşılaşdırmağa çalışmaq üçün də uyğun zamandır. Sakitcə lazımsız emosiyalar olmadan keçmişin çətin vəziyyətlərini müzakirə edərək qarşılıqlı anlaşmaya mane olan problemləri həll edə bilərsiniz. İşlə bağlı mühüm qərarlar qəbul etməyə dayamaz aldana bilərsiniz. Rəhbərliklə aranızda ciddi fikir ayrılığı istisna olunmur. Hansısa şayədən zərər çəkə bilərsiniz. Şəxsi xarakterli heç bir xoşa gəlməz sürprizlərdən qorxmamaq olar. Günün ikinci yarısı dostlar ilə ünsiyyət üçün münasibdir əkizlər günün əvvəlində əsəbləşməməyə və xırda şeylərə görə narahat olmamağa çalışın bu zaman emosional fond kifayət qədər gərgin olacaq sakit qalmaq həm şəkildən daha çətin olacaq eyni zamanda bütövlükdə vəziyyət pis olmayacaq və istəsəniz sevinmək üçün çoxlu səbəblər tapacaqsınız müsbət tendensiyaların təsiri hər saat artacaq və günün ikinci yarısı birinciyindən nəzərə çarpanq dərəcədə xoş keçəcək Bu sevya müttəfiq kimi görmək istədiyiniz bir insanla görüşmək üçün uyğundur. Xoş təsirat yaratmağa sənin olacaq. Yaxşı olar ki, ənənələrə sadiq qalasınız. Əgər bu günə kimi yarınızı tapmamısınızsa, onda bunu bu gün etməyə tələsməyin. Çünki macəra axtaranların tələsinə düşmək ehtimalı var. Ailə məsələləri gözlənilmədən diqqət tələb edə bilər. Mümkündür ki, onlara görə hər şeyi təxirə salmalısan. Bəzi planlaşdırılmış əyləncələrdən imtina etməli olacaqsınız. Bu asa birləşdirə bilər. Ancaq sizin və yaxınlarınızın əhvalını çoxdan körləyən problemləri həll etmək fürsətindən məmnun qalacaqsınız. Köhnə dostlardan şad xəbər alacaqsınız. Uzun müddət xatırlayacağınız hədiyyələr, xoş sürprizlər istisna deyil. Günün ikinci yarısında çoxdan bəyəndiyiniz biri ilə söhbət etmə imkanınız olacaq. Siz mütləq yaxşı təəssürat yaradacaqsınız. Az işləyin. Yanas bu gün ən aktual işlərlə məşğul olmağa dəyər. Tez-tez adi hesablamalarda səhvə yol verə bilərsiniz. Bu cüzi olsa da xoşa gəlməz maliyyə itkisinə yol aça bilər. Xoşa gəlməz xəbər almaq ehtimalı da var, tərəfdaşlar öz vədlərinə xilaf çıxacaq. Fərçəng gün həm xoş hadisələrlə, həm də gözəl xəbərlərlə sevindirəcək. Səhərdən əhvalınız yüksək olacaq və bəzi çətinliklər yaransa belə əhvalınız kərlanmayacaq. Ətrafınızdakı insanlar nikbinliyinizi bəyənəcək. Çoxları sizi daha yaxından tanımaq, dostluq etmək istəyəcək. Çox tərəddüd etmədən razılaşacağınız cazibədar təkliflər mümkündür. Gözlənilməz mənbələrdən hədiyələrin gəlməsi istisna edilmir. Gün kiçik alışlar üçün əlverişli olacaq. Bəziləri yaxşı sövdələşmələr əldə edəcəklər. Bu gün bütün işləri kənara qoyaraq istirahət etmək istəyəcəksiniz. Ulduzlar ən az vacib işləri reallaşdırmağı tövsiyə edir. Daha sonra isə özünüzə və sevdiklərinizə xoş anlar yaşadın. Gün ümumi və xoş-rahatlıq baxımından dəyərlidir. Gün yeni tanışlarla insiet üçün münasibdir. Söhbət üçün mövzu tapmaq asan olacaq. Məlum olacaq ki, maraqlarınız və baxışlarınız əsasən oxşardır. Dostluq və ya romantik bir hekayənin başlanğıcı istisna edilmir. Bundan əlavə gün maliyyə və əmlakla bağlı məsələlərin həlli üçün əlverişli olacaq. Nəyə pul xəzläyə biləcəyinizi və nəyə qənaət etməli olduğunuzu dərhal başa düşəcəksiniz. İş və bizneslə bağlı yaxşı fikirlər yarana bilər. Onları həyata keçirməyə tələsməyin, əvvəlcə hər şeyi düzgün düşünmək lazımdır. Uğurlu təsadüflər olacaq. İşlə bağlı maraqlı təkliflər ola bilər. Günün emosional mənzərəsi sabitdir. Gözlənilməz sevgiyə etirafı da istisna deyil. Şir. Son vaxtlara qədər çoxlu narahatlıqlar və mübahisələr yaradan məsələlər haqqında danışmaq şansı olacaq. Günün əvvəlində diqqətinizi ev işlərinə yönəltmisəniz, onların öhdəsindən tez gələcəksiniz. İş məsələləri ilə məşğul olanlar üçün problem olmayacaq. Bu gün başqalarını başa düşmək həm şəkindən daha asan olacaq başqalarının düşüncələrini və istəklərini təxmin edəcəksiniz. Başqalarının sizdən nə gözlədiyini başa düşəcəksiniz. Bunun sayəsində əvvəllər münasibətlərdə yaranan bir çox problemlər keçmişdə qalacaq. Gün şəxsi məsələlərlə bağlı hadisələrlə yadda qalacaq. Bürcün tənha nümayəndələrinin ətraflarına nəzarət salmaları məsləhətdir. Çünki yaxşı tanışlar arasında diqqət və məhəbbətə layiq biri var. Gün tamamilə yeni bir iş üçün mükəmməldir. Bu iş asan olmaya bilər və onu dərhal başa çatdırmaq mümkün olmayacaq. Ancaq necə hərəkət edəyəceğinizi başa düşəcəksiniz və uğur qazanmaq şansını qaçırmayacaqsınız. Qeyri-adi təkliflər ola bilər. Əgər köhnə tanışlardan təklif gələrsə, çox düşünmədən razılaşmaq olar. Nəzərə alın, bu gün ətrafınızdakılar sizi xüsusi ilə diqqətlə dinləyəcəklər. Kiminsə öz sözlərinizdən sizə qarşı istifadə etməyə çalışması təhlükəsi var. Sirləri və ya vacib məlumatları kiminlə bölüşməli olduğunuz barədə 2 dəfə düşünün. Darıxdırıcı, usandırıcı işləri sona çatdırmaq lazımdır. Təəssüf ki, köməksizsiniz. Müttəfiqlər öz işləri ilə məşğuldurlar. Rəhbərliklə aranızda xırda fikir ayrılığı var, kiçik bazarlıq etmək olar. İdmanla məşğul olmaq üçün məsuldar gündür. Qız Demək olar ki, qeyri-mümkünə nail olmaq sizin ehtiyacınızda olacaq. Ən vacibindən başlayın, xırdalıqlara fikrinizi yayındırmayın, başqalarının məsləhətini deyil, öz sağlam düşüncənizə rəhbər tutun. Ehtiyatlılıq da lazım olacaq, lakin gün ərzində improvizasiya və risk etmək lazım olan bir neçə vəziyyət olacaq. Uğura olan inamı 1 saniyə belə itirməmək vacibdir. Köhnə tanışlarla çox işdə razılaşa, yaxınlarınızla ümumi planları müzakirə edə bilərsiniz. Heç bir mübahisə olmayacaq. Həmmə sizinlə tez razılaşacaq. Sevdiyiniz insan sizə xoş sürprizlər bəxş edəcək. Bu gün sizdən yalnız daxili sakitliyinizi tənazlayaraq gərginliyinizi ətrafdakılara bildirməmək tələb olunur. Xüsusilə də bu sevdiyiniz adamla münasibətlərdə əhəmiyyət kəsb edəcək. Gələcəyə planların pozulacağı qoxusu ilə deyil, nikbin baxa bilərsiniz. Əgər vacib bir iş planlaşdırırsınızsa, xırda şeylərə diqqət yetirməyə və təfərrüatlara girməyə hazır olun. Həm də unutmayın ki, bütün ən vacib məsələləri özünüz həll etməlisiniz. Burada çətin ki, kimsə sizə kömək edə biləcək. Yarana biləcək çətinliklərə baxmayaraq gün yaxşı keçəcək. Bir çoxları qohumlarının xoş xəbərləri və xoş sürprizləri ilə sevinəcək. Çox güman ki, gözlənilməz hədiyyələr sizi çox sevindirəcək. İkinci yarıda planlaşdırılmamış alışlar edəcəksiniz. Bu gün bəd xahlar sizə gibdi aparacaq. Təxfiratlara uymayın, mühüm qərarlar qəbul etməyin. Əgər kritik vəziyyət yaranarsa, nüfuzlu insana kömək üçün müraciət etmək lazımdır. O tərəfinizdə duracaq. Heç bir səbəb olmadan əsəbləşə bilərsiniz. Günün ikinci yarısında yüngül nasazlıq gözlənilir. Tərəzi Vacib, lakin darıxdırıcı mövzular haqqında çox danışmamağa çalışın. Belə söhbətlərə görə həm sizin, həm də ətrafınızdakıların əhvali pislənə bilər. Bu gün mütləq daha əyləncəli bir şey istəyəcəksiniz. Siz səfərlər, bəzi istirahət fəaliyyətləri, maraqlı fəaliyyətlər, xüsusən də xoş görüşlər planlaşdıra bilərsiniz. Bütün bunlar sizi ruhlandıracaq və müsbət yöndə köklənməyə kömək edəcək. Bu gün insanlarla ünsiyyət qurmaq sizin üçün xüsusilə asan olacaq. Birgə hərəkətlər, vacib ümumi planlar barədə razılaşmaq lazımdırsa, bundan faydalanmağa dəyər. Demək olar ki, heç kim sizinlə mübahisə etməyəcək. Ailədə fikir ayrılığı, mübahisə yaşana bilər. Bunun gələcəklə bağlı planların müzakirəsində yaşanacağı gözlənilir. Narahat olmayın, kompromisə gəlmək asan olacaq. Gün şübhəsiz ki, gözlənilməz hadisələrlə sizi təcrübələndirəcək. Çox güman ki, əvəllər çox narahatlığa səbəb olan suallara cavab tapmağa kömək edəcək. Uzaqdan vacib xəbərlər, hətta real kəşflər də istisna edilmir. Yaxınlıqda sizin narahat edən məsələləri müzakirə edə biləcəyiniz insanlar olacaq. İntuisiyanıza qulaq asın, onun məsləhətləri sayəsində siz başqalarını daha yaxşı başa düşəcəksiniz, kimə arxalanıla biləcəyinizi və kiminə ehtiyatlı olmağınızın lazım olduğunu təxmin edəcəksiniz. Maliyyə məsələlərini həll etməyə tələsməmək daha yaxşıdır. Borc almaq və ya borc vermək arzuolunmazdır. Uğurlu gündür. Nəzakət, təmkinlilik münaqişələrin qarşısını almağa kömək edəcək. Sizə əziz olan insanlarla yaxşı münasibətə saxlamaq lazımdır. Çox az bir vaxt keçəcək və sevinc gətirən ünsiyyəti necə qurmaq hamıya aydın olacaq. Əqrəb. Bu gün etməməli olduğunuz şey narahat olmaqdır. Bəli, bu ən sakit və proqnozlaşdırıla bilən gün deyil. Yeni işlər birdən ortaya çıxa bilər. Ola bilər ki, yolda planlarınızı dəyişməli olacaqsınız. Siz həm də improvizasiya etməyi və düzgün qərarlar qəbul etməyi bacaracaqsınız. Ən yaxın insanların dəstəyini alacaqsınız. Siz həm yaxşı məsləhət, həm də real yardım alacaqsınız. Dərhal nəticəsini ala bilməyəcəyiniz işlərlə məşğul olacaqsınız. Bu səbəbdən səbirli olun. Xırda alış-veriş üçün uğursuz gündür. Ancaq gün uzunmüddətli kredit götürmək üçün əlverişli hesab edilir. Bu gün emosiyaların öhdəsindən gəlmək həm şəkildən daha çətin olacaq. Qıcıqlanma və qəzəb sizi sonradan peşman olacağınız sözləri deməyə vadar edə bilər. Bu xüsusilə səhər saatlarında nəzərə çarparaq. Bu zaman heç bir vacib məsələ və ya ciddi söhbətləri planlaşdırmamaq daha yaxşıdır. Bəzi çətin işlərin həllinə diqqət yetirənlər üçün gün yaxşı keçəcək. Əvvəllər alınmayan işi öz üzərinizə götürə bilərsiniz. Bürcün bu cür nümayəndələri ehtiraçlıq nümayiş etdirəcəklər. Sevdiyiniz insanlarla aranızda fikir ayrılığı yoxdur. Ancaq yeni tanışlarla münasiyyətdə ehtiyatlı olmaq lazımdır, çünki onlar öz maraqları üçün sizdən istifadə edə bilərlər. Yaşam potensialı yüksəkdir, nasazlıqlardan qorxmamaq olar. O xatan çətinki gün tamamilə fikir ayrılıqları və mübahisələr olmadan keçsin. Əvəllər lər həmişə sizi dəstəkləyən insanlar belə indi niyə belə davrandığınızı başa düşməyəcəklər. Ancaq ortaya çıxan problemləri daha da şiddətləndirməyəcəksiniz. Vəziyyəti tez bir zamanda idarə etmək mümkün olacaq. Səbr, konsentrasiya və detallara diqqət tələb edən bəzi çətin işlərlə məşğul ola bilərsiniz. Gün maliyyə məsələlərinin həlli üçün də münasibdir. Karyeralarınızı artırmaq üçün orijinal və çox təsirli bir yol tapmağınız mümkündür. Çətin işlərdən qorxmayın, onların öhdəsindən yaxşı gələcəksiniz. Əhatənizdə elə adamlar toplaşıb ki, onlarla sevincinizi və kədərinizi paylaşa bilərsiniz. Yetər ki, siz onlardan yardım diləyəsiniz. Onlar kömək əllərini uzatmağa hazırdırlar. Gün ciddi söhbətlər, əvəllər çox mübahisəli olan məsələlərin müzakirəsi üçün münasibdir. Siz düzgün tonu seçə və sakit qala biləcəksiniz. Kimsə sizinlə dərhal razılaşmasa belə hirslənməyəcəksiniz. Bunun sayəsində əvvəllər yola getmədiyiniz insanlarla razılaşacaqsınız, yeni müttəfiqlər və hətta həqiqi dostlar tapacaqsınız. Həddindən artıq işləməməyə çalışın. Günün ikinci yarısında yəqin ki, sizdə dincəlmək, qayğılardan qaçmaq və vəziyyəti dəyişmək istəyi yaranacaq. İşgüzar fəallığınız aşağıdır. Bu gün mühüm işgüzar danışıqlar aparmaq, insanlarla görüşmək arzuolunan deyil. Maliyyə itkisi təhlükəsi var, təəssüf ki, şəxsi münasibətlərdə də vəziyyət yaxşı deyil. Adi məsələlər üzündən mübahisə yaranır. Oqlaq. Gün olduqca gərgin olacaq, lakin yenə də narahatlıq və həyecandan daha çox sevinç gətirəcək. Ətrafınızdakı insanlar işlərinizə həmişəkindən daha tez-tez qarışacaq. Ancaq bu ciddi problemlərə səbəb olmayacaq. Həminə yaxşı münasibət qura biləcəksiniz. Günün ikinci yarısı bir çoxları üçün xoş sürprizlər vəd edir. Ancaq bu dəfə devanlar üçün xüsusilə əlverişli olacaq. Onların çoxdan ki arzuları gerçəkləşə bilər. Başladığınız işləri tamamlaya biləcəksiniz. Gözlədiyinizdən də əla nəticə alınacaq. Ətrafdakılar sizdən mülayim, xoş sözlər gözləyirlər. Bunu onlardan əsirgəməyin. Romantik münasibətə gəlincə qısqanclıq və ya təlaşlanmaq üçün heç bir zəmin olmayacaq. Gün çox həyecanlı, lakin bir o qədər də maraqlı olacaq. Tamamilə yeni bir iş üçün mükəmməldir. Necə uğur qazanacağınızı tez başa düşəcəksiniz. Köməkçilər tapmaq çətin olmayacaq. Maraqlı bir romantik hekayə də başlaya bilər, çox parlaq toyğular verəcək. Və yəqin ki, ciddi bir məsələ ilə bağlı vacib xəbər alacaqsınız. Gözlədiyinizdən daha yaxşı olacaq. Əhvalınız dərhal yaxşılaşacaq və təkcə sizin üçün deyil, həm də yaxınlarınız üçün önəmli olacaq. Bu gün yeni işə başlamaq üçün deyil, adi bir şeylə məşğul olmaq daha yaxşıdır. Köhnə müttəfiqlər məmnuniyyətlə kömək edirlər. İnvestisiyalar böyük bazarlıq etmək arzuolunmazdır. Gün xoş görüş və maraqlı tanışlıq vəd edir. Onun ikinci yarısı romantik görüş üçün münasibtdir. Kimənki uzaq qohumlardan xoş xəbər alacaqsınız. Dolça. Bu gün nə olursa olsun, narahat olmayacaqsınız. Ancaq sakit və sağlam düşüncəli olacaqsınız. Bu, sizə həssas vəziyyətlərin öhdəsindən gəlməyə imkan verəcək. Tədqiqatlarda, eləcə də məlumatların toplanması və təhlili ilə bağlı hər hansı bir fəaliyyətdə uğur ehtimal olunur. Evdə xırda fikir ayrılıqları ola bilər, lakin bu mübahisələrə və ya yaxınlarınızla münasibətlərin pisləşməsinə səbəb olmayacaq. Hər şeyi sakitcə müzakirə etmək, razılaşmaq və hamının razı qalacağı bir həll yolu tapmaq mümkün olacaq. Əgər bu gün səyahətə çıxsanız, yadda qalan təsiratla qayıdacaqsınız. Vatipliyindən asılı olmayaraq, hansısa problemi özünüzə dərd etməyin. Ulduzlar bildirir ki, bürcün tənha mənsublarının yarları yanlarında gəzir, onlar isə bundan xəbərsizdirlər. İşlər plana uyğun getməsə belə, tarazlığınızı itirməməyə çalışın. Gün çətin ki sakit keçsin, üstəlik kifayət qədər gərgin emosional fon ilə seçiləcək. Ancaq yenə də müsbət əhval-ruhiyəyə köklənsəniz, əvvəllər görmədiyiniz fürsətlərə görəcəksiniz. Ciddi hüquqi məsələlərlə məşğul olan və ya hüquqi çəkişmələrdə iştirak edən dolçalar üçün şad xəbər var ki, günün ikinci yarısı sevənləri də sevindirəcək. Münasibətlərdə yaxşılığa doğru dəyişikliklər mümkündür. Anlaşılmazlıqlar keçmişdə qalacaq. Uğurlu gündür. Gözlənilməz işgizar təkliflər çox cəlb edici və ümidverici olacaq. Onları fikirləşmək, qəbul etmək olar. Gün aşiq dolçaqlara çoxlu sevinç gətirəcək. Bürcün tənha nümayəndələrinin həyatında da yaxşılığa doğru dəyişikliklər baş verə bilər. Səfər uğurlu olacaq, hətta uzun yol sizi yormayacaq. Balıq Boş yerə vaxt itirməyin. Bu gün bir çox işlərdə uğur qazanmaq, əvvəllər alınmayan işləri nöqtəsindən gəlmək şansınız olacaq. Gözlənilməz təkliflər, haqqında çox eşitdiyiniz tədbirlərə dəvətlər ola bilər. Xoş tanışlıqlar istisna deyil, tezliklə aydın olacaq ki, onlar həm də işgüzar baxımdan son dərəcə faydalıdır. Münaqişədə olduğunuz insanlar münasibətləri yaxşılaşdırmaq, barışmaq istəyəcəklər. İntuisya şüpəsiz ki sizə nəyin daha yaxşı olduğunu söyləyəcək. Bir addım irəli atmaq və ya biraz gözləmək və niyyətlərin səmimiliyinə əmin olmaq. Bir zamanlar həyatınızda vacib rol oynamış şəxslərlə insiet baxımından əlverişli gündür. Yaxşı olar ki, maliyyə çətinliyi yaşadığınız zamanlarda dostlardan yardım istəyəsiniz. Onlar sizə borc verməklə yanaşı, pul qazanmağın yollarını da öyrədəcəklər. Gün xoş olacaq. Maraqlı bir iş görmək, köhnə hobbiyə qayıtmaq və ya maraqlı səyahətə çıxmaq imkanınız olacaq. Dostlar və digər yaxın insanlar məmnuniyyətlə sizinlə yoldaşlıq edəcək, ideyalarınızı dəstəkləyəcək, kədərlənsəniz sizi ruhlandırmaq üçün bir yol tapacaqlar. Yaradıcı yanaşma tələb edən işlərdə üstün olacaqsınız. Təhsil almaqda heç bir problem olmayacaq. Bir çox məlumatları yadda saxlamağınız lazım olsa belə uğur qazanacaqsınız. Yalaneskinin sonunda müsbət tendensiyaların təsiri bir qədər azalacaq, lakin bu zamanda ciddi problemlər yaranmayacaq. Maliyyə ilə bağlı danışıqların vacib işi təxirə salmaq yaxşı olardı. Gün bundan əvvəl başlanmış işlərin sona çatdırılması üçün yarayır. Şəxsi münasibətlərinizdə improvizə etməyə təşəbbüs göstərin, intuisiyanıza qulaq asın. Kanalı abunə olub bəyənməyi unutmayın, həmçinin fikirləriniz bizim üçün çox əhəmilidir.